Azərbaycan qədim odlar diyarı vətənimizin tarixinin çox qədim olduğu məlumdur. Lakin bunu sübut edən nadir tapıntılar hələ də aparılan arxeoloji qazıntılar zamanı üzə çıxmaqdadır. Zinət əşyaları, saxsı qablar və insan qalıqları. Bütün bunlar Dövlət Turizm Agentliyinin sifarişi ilə Azərbaycan-Qazaxıstan Beynəlxalq Arxeoloji Ekspedisiyası tərəfindən 2020-ci ildə Şəkinin Kiş kəndində aparılan arxeoloji tədqiqatlar nəticəsində tapılıb. Antik dövrə aid Kiş Doxun qəbirsanlığında aparılan qazıntılar nəticəsində döyüşçü qəbirləri və tarixi özündə əks etdirən digər tapıntılar aşkar olunub. Sözü gedən ərazidə aşkar olunan tapıntıların hazırda bərpa və tədqiqi işləri aparılır. Arxeologiya və Etnografiya İnstitutunun şöbə müdiri Zahir Həsənov bildirir ki, restorasiya olunan materiallar Kiş qoruğunda muzeydə nümayiş olunacaq. Bərpa işləri isə bir neçə mərhələdə aparılır. Biz müəyyən eləməliyik ki, hansı keramika parçaları hansı ilə uyğun gəlir. Biz onları müəyyən eləyəndən sonra biz deməli ikinci mərhələdə bunları deməli kleyləmək prosesi gedir. Bu xüsusi kleydir. Hansına ki, hal-hazırda müasir dünya arxeologiyasında istifadə olunur. Sonra bu xüsusi deməli maddədir. Bu maddədən forma götürülür və gips tökülür. Və gips töküləndən sonra bu deməli təmizlənir. Bizim əməkdaşlar bir yerdə biz bunlarla forma veririk və s. və gips hazırlanır. Gips hazırlanandan sonra rəng qurulur qablara. Sonda isə əşyanın dəqiq rəsmi verilməlidir. Bununla da çatmayan parçalar təsir olunur. Keramik materiallardan başqa qazıntılar zamanı unikal bəzək əşyaları da aşkar olunub. Dəmir, mis, tunç materiallarından hazırlanmış aksesuarlar arasında göz muncuqları, qaban dişindən, ceyran buynuzundan və canavar dişindən klonlar mövcuddur. Gördüyünüz kimi yaşılı bir rəngdə olan bunlar patina ilə bağlanmışdır. Bu xlorid nəticəsində olunan bunları təmizləmək lazımdır. Biz təmizləmək üçün qeyri dağıdıcı metoddan istifadə edirik. Turşudan istifadə eləmirik. Alkaline tərkibli maddədə təmizləyirik bu əşyaları və təmizlənəndən sonra bunlar belə bir vəziyyətə gəlirlər. Bu nizə uçluqlarıdır. Bu bunların çoxsu döyüşçülər olub. Yəni bunun vacibliyi də ondan ibarətdir ki, bu çoxsu dəfn olunanların döyüşçülər olub. Burada göstərir ki, geniş əlaqələr var idi həm Şimali Qaradəniz bölgəsi ilə, həm Şimali Qafqaz, həm Roma imperiyasının, yəni ki, Qaradəniz'ye, ya Qaradəniz ya da Suriye bölgəsi ilə əlaqələr var. Azərbaycanın qədim tarixini özündə əks etdirən bu əşyaların bizim eranın 1-ci və 2-ci əsrlərinə aid olduğu sübut olunub. Cəmilə Hacızadə, İsa İsmayılov, ATV Səhər.